Herkese salam. Deməli bu broilerlerimizin bugün 43-cü günü tamam olacaq. Səhər saatlarında böyle bırakmışam həyətə. Yemlərimi vermədən öncə. Qarınları acdı deyə baxın. Bizə rahat otlayırlar. Bunların təxminən 42 günə 1 kilo yarımdan çox ət verirlər. Orta hesabınca balıcılar da olsa. Aracıları 1 kilo yarım verir, böyleri 1 kilo yarımdan da çok verir. Ama alınma yem olarak verildikdə, alınma yemlerden bunlar çok daha başa gelir, yani yemi çok yerler. Bizim bunun bizim birin almıştık 1 manat 10 qəpiyə. Təxminən 4 manata yakında yem yiyiblər. Bu yaşa kadar təxmini 5 manat. Yani artıca 30 neçə günlükləriydi. Mən hesabladım ümumi olarak bütün xərcləri, dərmanı ve yemi. Bir de öz qiyməti 4 manat 75 qəpik idi. 1 kilo yarı vət verdirdik. Şimdi biraz artıq verə bilər. İndi biz onun yemini artıq buğda da qatıb veririk. Yemlərinə bir de artıq həyatda da rahat otlayırlar. Yemlerin biraz ucuz kıymete təşkil eləmək olsa, mesela topdan alabilirsiniz veya başka yem özünüz tapa bilirsiniz, sərf eləyəndir. Yani biz yemin 1 kilogramın əvvəl 1.20-yə, ikinci yemlerini salırdıq 1.10-a. Özü biz buğdanı indi son günlerde vermeye başlamışıq. Belki daha əvvəldən də vermək olardı 20 günlük, 25 günlükler. Ama biz son günlerde vermeye başlamışıq. Deyəsən burada verməyə başladığından sonra biraz arıqlayıblar. Mənə ilə gəlir. Yani çox təsirində xərc tələb eləmir. Prosta istini sevmirlər. Ancaq sərin aylarda saxlaya bilərsiniz. Uşaq körpə vaxtı, yəni təzə gəldiyi gün 3 gün bunlara dərman verilir. O dərmanın ikisi bir yerdə 1 manat demişdi bu. Verdik. Ama ondan sonra demi bir dəfə qarınları gedirdi. Yani gedirdi deyəndə bir qəribə idi. Onda biz verdik o dərmanı. Ya onda bir dərman vermişik. Onda da çox istəyə vermişdik deyə. Normal saxladıqda yanım dərman da verməyəcəksiniz.